dolmuşsun sana. Ne gücü dolmuş. Ha sen safi olmasan hoşuma. Sen ne dolmuşsun lan ha? Ha? Kapının petlesi eğri çıkan kimi. Sen indi bana toy tutursan. Adana toydu hala. Agocasın adı o. Rasiyada yandan çıkmış böyle kardeş değilim ki. Sen benim böyle toyumu, küçük toyumla bir yerde eyliyorsan. Ha bu ne danışına? Anne el katmışsan özüme. Anne ben cüdazı değilim, iyi mi? Ha. Aman deylem lan bunu deyir. Sen de öyle sözü öyle diyorsun ki fırranın bir ucuyla gelip bana çıkıyorsun. Öyle bildim ki sen benim için değilsin. Yok. Ama gerek. Sen dediğin benim ağlıma battı. Senin bu hayır şer işinde biraz tecrüben var. Kaptan Allah'ım. Gel onu belirleyelim. Bu işi uzatmayalım. Bir haftaya halledelim. Bir hafta? He. Ne yapıyorsun? Ay sen de konuşsun. Bir hafta ne diyeyim? Ben bu günleri papaya pul vermezsem. Papa sadakatle ben beşmişimi atacağım bari. Ağa oğlu içeyim bizi. Mirvari, sana deyirəm, sana göre bizi evden kovsalar ha. Gelip oturacağız sizin evde. Başa düştün? Sen bu kardeşin alağı tutun bir şeydi. Eve bırakacak kök salada. Papa. Ne de kızım? Sen bir hafta sabreleyə bilməzsən. Ay Mirvari. Sayani, senin kızın var. Göz kabağında. Yemen de var. Parti sünnet elilikten rahmetliyim. Ama bizim cüdazdan heçlerimiz yoktu. Ooo, elim üzümde kaldı. Az bunların bazı kardeş kimi yaşayan vaxtıdır. Gör ne danışırlar. Böyle ver ki, benim neyim lazım diye. Pılımı almışam. Diyerim ben yatmağa. Özünüz bilirsiniz. Yüzünüz şirin olsun. Özü gör ne derim ha? Özü bilirim o toy eləyəndə siz firmadan ətsat götürürsünüz. O qara quzulardan zaten götürürsünüz, kəsəsiniz. Her defa kebab eləyəsiniz, yiyəsiniz. Sonra da camata deyəsiniz ki, kurt apardı, canavar apardı. Təhvil aldınız ha? Hı? Aldı. Ha yaxşı. Yatmağa gedirəm nənə. Get, get bala, get. Get ayol. Deyirəm ki, gedim o payladığım qurban ətləri geri alım. Ay sağ ol. Tələs. Mən get. Tez. Mikayıl, bura gəl. Deyirəm sən dayısan. Bəli. Bir dayı kimi özünü ver qabağa. Aha. Bu toya başçılıq elə. Mağarı qur. Özünə dur məclisin başında. Baş üstə baş. Baş üstə. Mənim gözüm gedir hazırlayıram. Lələşi də çağıraq da toya. Nə də olsa atasıdır da, hə? Hələ deyim bir 20 min də göndərsən. Sən üzündə su var. Az sonra 20 min cibinə düşmüşdü. Çıxa baxma. Düş baxma. Düş. Lələşi çağırır mənim üçün. Çıx. Hey canım. Cəmal qardaş. Sakit. Doktor. Bu nətər baş verdi, başa düşmədim mən. Hə? Hamiləlikdə belə şeylər olur, normaldır. Həkim, ona qalsa mən də duzlu şeylər xoş deyirəm. Demək istəyirsən ki, yəni mən də... Yox, yox, yox. Sizə belənçinə baxanda oxşuyursunuz. Amma sizdə həyəcanlandı. Yoldaşınızda ürək bulanma hamiləlikdəndir. Səni şad xəbər olasan. Sağ ol. Gəlin sizi yola salın. Gəlin sizi yola salın. Götür qardaş, götürsün qanda. Sağ olun. Gələn ayaqlarınız var olsun. Sağ ol. Ay qardaş, ehtiyac yoxdur, ehtiyac yoxdur. Bir deyik. Yaxşı, yaxşı. Gəl. Zanla, gəlirəm. Ötürüm gəlirəm, gəl. Salamat, salamat, sağ salamat. Sağ ol. Zanla, gördün? Rəis bizcə həftə bax verən kimi ardın baş verdi. Şad xəbər olasın. Yaxşı, mən bu şad xəbəri kimlərlə bölüşüm, hə? Cəmalım, deyirəm bəlkə zəng eləyib çox sağ ol deyəsən. Rəisdən bir həftə də icazə alasan da. Yaxşı, yaxşı, düz deyirsən. Birinci rəis bilməyə yaxşıdır. Alo, rəis. Əziyəm 9 ay. Üçcə fəsil 9 ay. Arvad hamilə qalıb. Yerdə qalıb 9 ay. Yox, rəis, heç bir cinayət baş verməyib. Evdə bir hadisə baş verib, o da çat xəbərdir, hə, rəis? Rəis, bəlkə icazə verəsən, bir həftə də qalım evdə. Bütün işləri açırdım, sonra çıxım da işə, olar? Yaxşı, rəis, sabah işləyəm, narahat olun. Oldu, rəis, oldu. Canan, rəis sevinməyinə sevindi, amma dedi ki, sabah işdə ol. Eybi yox, Cəmal, eybi yox. Canan. Əsas odur ki, biz arzu kamımıza çatmışıq. Ay, Can. Cəmalım. Bəlkə evdə oturmayaq, hə? Divarlar üstümə gəlir. Gedik, gəzək də özümüz üçün, hə? Tək sən məndən könül istə. Mən də deyim gözlərim istə. Lap səni bilsən qollarımda şəbəs düşəmi, şərab şirin. Qənimət əstəqin, şəbiruyi. Ox, yox ya gəzdirəm. Gəl.
Gəli. Yavaş, ehmanla, ehmanla, yavaş. Ziyan eləyərsən, ziyan olar. Sonra evimizi yıxar. Gəl, yavaş, yavaş. Gəl, qasın, gəl. Maşama, deyirəm axır ki, bu zatı qırıqlar nəslindən bir dənə kişi çıxdı. Görsən, lələş, halaldır. Pul göndərdi, bunlar da qurban kəsib paylədilər. Görsən mi? Yoxsa ömür boyu onlarda nə imişik? Suxarik quru çörək, suxarik quru çörək. İni çavaf yiyəyik. Bakir, sən yiyənmədin. Niyə ki? Ətləri dala yığırıq, bıraq çıxıb. Lələşin niyyəti qəbul olunmadı. Biz də balaca cüdastın sünnəti eləyirik. Kim nə ət verib, gəlib onu yiyəcəm. Kebabı da qoyacaq qırağa, gəlib toyda yiyərsən. Hara aparsan kebabı? Bura bak, özdə az bekar gəz, 1000 dənə dərdivə yaramışıq. Gələrsən, kömək eləyərsən. Mən günümə bax, kebab pişirdiyim yerdə hara apardı bu kebabı? Bakir, kebab pişdi. Gəl çörəyin arasına çək yiyək. Ay samaya, kebab qalıb. Xoşbəxt gəldi, haram elə damsın. Bakir, haram nə donuz əti idi? Ay, yox, yox, Allah eləməsin, nə donuz əti. Prosto bunlar balaza cüdaza kiçik toy eləyirlər. Qurban əti verməmişlər bizə. İndi ətləri çatmır deyə kimə qurban payı verirlər, hamısını dala yığırlar. Bakir, onu çörənin arasına qoy yiyək. Nə bilim, bir deyək, közdəmə kartof var da, ondan atarsan gəlir. Gədə salamatı bilsən, nağır. Gedək, nəyini deyək, gedək kiçik toyda oturaq, bizim ət döyü, gedək orada nəyi var yiyək içək. Həm də dedi, biraz kömək eləyək. Yaxşı. Gedək, gedək, gedək. Gedək, onlar bizi gördürlər. Ayağın altına bax, ehtiyac. Baxıram, baxıram, narahat olma. Ədalət necəsən, nə var, nə yox? Eşidirsən? Bu oğlan sükutu pozdu. Daha bundan sonra ildə bir dənə bala. Sağ ol, ay Ədalət, sağ ol. Gəlirlər. Gəl. Ay Kamal, ay balam haradasın, səhərdən siz axtarıram axı. Qaxılın otunda xarabasın. Nə olur? Mirvari bacı, xəbərin yoxdur. Nədən? Kətdə hadisə olur, birinci Camalın xəbəri olur. Camalın evində şad xəbəri var, sən xəbərin olmaz, hə? Mirvari, muştuluğumu ver, sənə bir şad xəbər deyəcəm. Hə, de görüm. Hə, de görüm. Ay, Mirvari. Hamiləyəm. Yaz, təbrik edirəm. Xeyri uğurlu olsun. Sağ ol. Sağ ol. Sən də getmə, sən də indi muştuluq ver, mən sənə şad xəbər deyim. Qaytar onu geri. Dəqiq xəbərdə, ay, Mirvari bacı. Belə bu axşam nəvəm Güdaza kiçik toy edirəm. Axşam bizə gələrsiniz, toya. Elə buna görə axtarırdın bizi? Yox, ona görə axtarmırdım. O qurban ət paylamışdıq ha. Onu geri istəyirəm. Toya ət çatmır. Yenə ət qala. Bu iki canlı adam deyil, gündə 5 dəfə yemək yeyir bu. Bar imkan verərdiniz, o ətin sisi çıxardı da. Yaxşı, nəysə eybi yox, axşam toya gələrsiniz. Mən də gedim qapılardan yığımı paylaşdıq. Narahat olma, toyda iştirak edəcəyik. Böyük toyuna gələcəyik. Yaxşı, yaxşı, təbrik edirəm. Sağ ol. Ay Gülsənə! Ay Mirvari, toyun kompotu, turşusu, samagonu hamısı hazırdır. Ay sağ ol. Yaxşı ki o yayın cırramasında bunların hamısını düzeltmişəm. Doşab almışsan bal çıxıb, ay bəxt dəbə. Bəsdir də, bəsdir də. O maşın satan maşın alverçiləri kimi az tərifir özünü. Gə kompotu zadı qoy, sən ətlə məşğul olu, yarısını dolmalıq elə. Yarısında o gör neyini yiyebilirsən bozartma uzaddan, yavaş. Ət qalır. Qurbanlıqda hamısı kəsib payladıq da. İndi onların hamısını yığmışam, 2-3 kilo ət qalaya qalmıyor. Nə danışırsan? Bənə? Bir cəmətin nə verəcək biz? Qaz necəyəm nə verəcək? Qurban ətini verməmişdim, onlar pişiriblər hazır. Toyda onu verəcək, almışam o xəllərində. O cəmət elə bir əzək ki, biz verməyik. Yaxşı, fartuğun başına atıb, hay-haray salma. Nə bilirsən onu eləsən Allah. Buyur, siz nəyə gəlmişsiniz? Əl-ayağa dolaşmağa. Bu deyə, bu da bizim sağlığımız. Vay bir varqala, mənə minnət qoysa ki, xoşbəxtlənə dedi ki, gəlin bir ələyək olun, bu da sağ olun. Qıza, mama! Haycan! Bilirsən nə yaddan çıxıb? Nə anan? Bu kirvə kim olacaq yaxşı? Qidazın kirvəsi. Belə özünüz bilərsin, Mirvari xala. Amma kirvə boylu, buxunlu, bazburuqlu, yaraşıqlı oğlan olmalıdır. Düz yoldasan, elə düz seçmişsən. Biz də seçimimizi elədik. Biz fürsəti seçdik. Xoşbəxt gəl gedək, fürsətlə danışaq. Ən uyğun elə odur. Bakı, Bakı nə oldu, ürəyin bulandı?
Ne için? Ha, hiç ne, boş şey. Ha, onda ağla rahatlaş. Az yok, gedek toyda ağlayaram, gedek toy. Ha, bakı onda gəhər çıxsın, gəhər çıxsın bakı. Onda baş çıxdırayım, gəhər çıxsın nə daha. Ana, bir sağa götür yine. Ana, sen nənəmi, papağı da koyup başına. Bu yana fırlat, bu yana. Ana, hamımız oraya yapışmayın, bura boş kaldı axı. Bura boş kaldı, ana. Deyinirlər ola. Anas, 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 mənə bak. Hara baksan? Sen nənəmi, elə paratika qurallar ana. Svetinə bak, elə baxır, mənə bir Leylin Brujesiyaya baxır. Sən o defa deyorsan az oldu ha. Sen kimsə de mənə danlayırsan. Ana, mənə bak, mən yaxşı bilirəm, mən kiməm. Mən xeyir, şər, xoşbəxtin qeyliyəm. Palatka qurmağı yaxşı bilirəm. Ana, sən nə gözünü döyün, mənə baxırsan. Qur da, ha. O kim deyə ona ağza-ağza vermişsən? Gəl keç bu tərəfə özləri qurub quraşdırsınlar. Düz deyib. Gələ. Ana, hara? Gəl getdik. Taş günümüzü olmasın, hara getdiniz, hara? Başa düşmədin mən. Sədaqət neynədir? Sən mənə dedin bu sözü, ona dedin yoxsa? Sənə dedim, prosto onların ağlı səndən tez işlədi, başa düşdün? Vay, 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 gül səbəbim hikayə. Dedim, mən bunu necə qururum, mən ne tər edeyim? Bakı! Bana giş toyuqlar kimi başını salıb aşağı ara geysən. Gel mənə kömək elə də, görmüşsən, tək qalmışam, palatkağı qura bilmir, hə? Aa, nə yaxşı, bunu bana veriflər, bilmirəm. Gel görür. Belə dur, mükəmmən belə dur. Hə. Belə dur. Durdum. Yarımca saat mağa bak ver, bunlar düz qurmur. İndi görün ağarayım. Deyirəm ki, o fürsəti kirvə seçməyi də yaxşı elədi. Pulu parası yerindədir. Gələcəkdə uşağın bütün buyur, problemlərini həll eləyəcək. Anlar deyirsən. Ay bala, buyur. Sağ ol. Buyur. Hoş gəlmişsən. Salam. Salam Arif. Salam. Sənə bir balaca işimiz. Bəli, bəli. Balaca. Nədir? Yenə pul istəyirsiniz, niyə? Ay yox. Şəhərdə lap bu fürsəti bankomata döndərmişsiniz. Bulağı qurmuşsunuz. Ay baba, biz fürsətdən pul istəməyə gəlməmişik. Bəli, bəli. Biz istəyirik ki, fürsət bizim gül nəvəmizin kirvəsi olsun. Bəli. Eləmi ki, siz mənim varma dövlətimə sasokun birini atmışsınız da. İndi ikinci sasoku atmaq istəyirsiniz, niyə? Hələ şey yoxdur. Hayır, hayır, mən kimi opçudan bağlayma. Ay, fürsət. Kirvə olacaq. Siz də qəribə adamlarsınız. Bir işıq yeri tapan kimi o çat barmağınızı soğursunuz ona. Ay, Mirvali, deyən bir tənə. Mən dünən o tekstdə zada hamısını qəşək hazırlamışam. Gör, neyin yapıyorsun? Hə, güdaz. Hə, sən bir fikirləş gör. Kimin toydu? Hə, sənin adaşımın toydu. Ay, sən kimin adını daşıyırsan? Babamın adını. Ay, baban kənddə nətər tanınırdı? Ay, nətər tanıyam da siləyin biriydi. Evdə yemək ola ola gedib onun bunun qapısında kölə yiyər. Ay, ay, sən də vaxtında bir işin qulpundan yapışmamsan, indi də kənddə hamı sən sümsü cüdas kimi tanır. Onu demirəm, bu qara palasanın üstündən bir xət çəkəcək, mənim nəvəm bütün nəsil ağ günə çıxardacaq. Sən də bir şərait yarat, fürsətlə kirvə ola. Hə, də baba. Haa, deməli, fürsət doğrudan da mənim nəvəmin kirvəsi olsa daha yaxşı olur. Əl olar, əl olar. Yaxşı, özüm gedib fürsətdən xahiş edirəm. Güd. Çiçək! Güd. Ay, çiçək! Çiçəyim! Öş bir de qərib seyib, o gir içəri bir de çörüyüz o diginə. Üzülər səsə, arada buradayım, gəl. Bakı! Yox, bəh, salam, nətər? Sən öləsə, səndən yoxdur da, səndən yoxdur da. Qaləmən biləyəm də. Belə baxırsan, panoraması əla. Düşçək. Bir daha. Təhsə düzətmişəm, bunu. O da başa düşdüm, meyəm. Bakı, sən xəstəsən, biz bu qapsı ardadır. Qapsı ardadır bunun. Qapı ardan girə içəri. Buna bax, yə. Ola, hanı bez qapıyı? Ay. Ağzını tüpükə dirəmişəm. Hə, dedim Mikail başımı qatma da, ağzını ona qoy, ağzını bura qoy palatkanın. Ağzını tüpükə divara dirəmişəm. Başımı qatma da. Mən başa düşmədim səni, ben neyiniyim mən indi? Bəlkə sökək deyiz təzdən yığın. Ola, sən dəlisən, gitsən, ət maşını zatdır beyəm bunu təzdə söküb yığasan. Hey, bəs tutu, hə, Bakirdə. Salam, mələkəm. Ələk salam. Çox mübarəkdir. Sən də kimi gəldi öpürsən, ya Allah. Bizə söz. Sağ ol, bağlanma görəsən. Böyük oğlan olsan. Toyxana yerdən girək. Başa sal, onu ardan girsin də. Bir dəqiqə sən gözlə. Dayanma, toyxana vaxtıdır. Ancaq deyirəm ki, cəman kıvaldı götürüm, o divar tərəfə var, harası ağzı dirənim. Onu yarım kıvaldla qırım, mağara giriş kimi eləyə, oradan girsin. Sən xəstəsən də, sən xəstəsən özümü. Valla, kıvaldı mirvarı başında sən o qırar elə. Onu istəyirsənsə, get, qır yine.
Sən öləsən, mən bilmirəm, hep atımı itirmişəm sənə nədir. Cəhənnəmə gözüm biləsin. Ay, heç nə, müvəqqət narahatlığa görə üzür istəyir. Giriş burada olur, kakrat boyuna uyğundur. Gəl, gəl, kakrat. Başına ey malda, ey malda. Getdiyin yaxşı yol. Yavaş, boşqablara girmə. Söz. Əla. Ayaq ki, kətdə hörmətim var, ya. Yoxsa kim palat qan altından gəlib girər. Bakır, hörmətli olmaq doğrudan. Ay, bu mənim nə istəyir? Elə elə ki, almışsın. Cida, narahat olma, həll eləyəcəm. Amma onlara görə yox, ha. Uşaq sənin adı daşır, deyə həll eləyəcəm. Ay, sağ ol. Yox, sağ ol. Ged. Ged. Qoca manyak hələ buradadır. Bığına bax, ey onu. Dongili, oturma, dur ayağa. Nədir axı? Mənim təzə qohumlarım səndən bir şey xahiş ediblər. Niyə əməl eləmirsən ona? Ay, nənə, bu qoca manyak var, ey. O sənin nətə ofsunluyursa, nə deyir Batır Bravo'yı? Ha. Sən bunları tanımırsan, ey yaxşı. Bura bax, ha. Sən mənim bişirdiyim əriştəylə, qavurmayla böyümsən, ey. İndi 5-10 manata görə yaxanı kənara saçırsan. Bura bax, lazım olsa pensiyamı verərəm. Təki sən çirvə durmağa razı ol. Ay, nənə, mən pula görə eləmirəm. O, sən bilmirsən ki, mən qan görəndə ürəyin gedir, qorxuram da. Mən onu nətər qutuğumda tutuq. Ürəyin gedir, baxma da, qana baxmarsan. Dur, dur getənə ki, çirvə olmağa razısın. Yer. Sən getmirsən ki, toya. Ay, yox, ay, bala, mənim işim gücüm var. Soğuk, ev işe baxmalıyım, yer. Yer get. Taşı ölmüş telefon kimi. Beş dəfə özündən getmiş. Sən nə elə kəsmirsən uşağı? Aman neyini maha? Siz bakı kimi ürəkli kirvə tapa bilməzsiniz. Yoxsa qalbısı bu ağcıya fürsətin əlində. Çünki biz bilmirik, siz fürsəti puluna görə çağırırsınız. Sən öləsən, bu saat dəlləyə deyəcəm, sənin dilinin qopacaq. Özü köşünlə kəsəcək. Can, nənən qurban. Mən belə baxıram, səmayə fürsətdən daha ürəklidir. Deyirəm elə bəlkə səmayə oturaq. Kirbəliyin adı sənin ola qadı onun. Bura bax, lazım dək. Noşatır ver mənə. Qoxma, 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 gidəz. Ay, gidəz, ay, gidəz. Ver bura, ver bura uşağı. Uşağı ver bura. Tuta biləsən. İndi tutacağım da. Tutasla, tutasla. Hacım, başla qurban ol. Başla, başla, başla. Hər şey əladır. Mənə bana nöş deyəmirsən orada. Dina xalonunu bol eləsinlər. Mən də çıxın bir baxım görüm, bu yana görüm nə var. Salam dedirəm, salam, salam, keç otur. Gələ də, gələ, gələ, gəl, hala gedir. Yaxşıdır. Bakı, hala, hala, bura gəl. Vay, divar üzünə əsrət qalasan səhər. Mən necə keçim bayrı çıxım, hə? İndi mən buradan haradan çıxım, necə çıxım mən? Ay, Mikail, mən dedim da, nətər gəldin elə də çıxda. Dedim, qapı səhv eləmişəm, üzü divara qurmuşam da. Bay. Səni öldürəcəksən mən. Yaxşı adla çıxdı. Tor tez oldu, mənim telefonumu ver da özümə də. Bayaqdan sapişən gəl elə, mənim telefonumda mahnı qoysam. Ana, vaxtı vaxtında telefonumu zarətqəyə qoy gedən. Xoş gəlmişsən, Mişatlıqlar. Oyun olsun, mən gəlimsin toylarımıza. Vaxtı vaxtında zarətqəyə qoy telefonumu da. Mənim üç gecə eləksən sən. Hatta qoymayın zarətqə. Bütün udinli tellərə, bütün mağarın ışıqlarını qoşun. Mən öləsən, doğrudan ey. Udinli telə gel qalmayın. Sən gələ gör, muskatlar arda qaldı. Mənim telefonumu zarətqə söylür ey. Sən görün, məsilət qalasan qapı üzündə səni. Alo. Ay, qardaşlar, gəlin çıxın da. Qonaqlar gəlib xalonunu vurublar, toy başlayıb axı. Harada süsünüz? Pulunuzu kesirəm bəyəm mən. Gəlin çıxın da, olmadı axı belə şey. Hə? Necə bayırda süs? Palatqanın dalında, dir palatqanın dalındayım ki, da. Denən ki, orada giriş, giriş yazılıb, kağızda bir də aşağı işarə var, aşağı. Orada giriş yazılıb da, işarə var orada. Oradan ver özüm içəri də, burada nə var bəyəm ki? Hə? Yaxşı deyəm, mən özüm gəlirəm. Sən öləsən, öldüm kim mənə da? Gəl, çıx da, gəl! Gəl, çıx, mən hardan çıxım indim mən? Səni görüm qapı üzrə əsrət qalasan sən. Oradan da hardan gəlmişdin, oradan da. Qardaşlar, qurban olum, darıxmayın bu dağı. Qaldır bunu, öldüm mən! Uşaqlar diyanıb bayırda, gəlirəm! Gəldim, başıma dönərəm bu dağı! Keç, ayım kəlməm, keç. Mağaç salamatçılıq da. Ay, möhlət qalım. Aç onun ağzını görüm. Kətdə ondan buna, bundan ona söz aparıb gətib aranı qarışdırsan, bir dənə doğanı qarışdıra bilmirsən. Özü də duzu az dök, duzu az dök. Bax, buna görə ərin səni boşuyub, ha. Başımı da bağla. Sonra deyəcəklər ki, xoşbəxtin məclisində boş qabdan tük çıxdı.
Han görün bu. Kompot nə tər olub. Ha bunun almalarına bax. Az bu kompot qışqırıb. Yox, pəs çox az olub. Hadi tut bunu görüm, tut bunu evet, görüm. Biraz su atın buna. Elə bir biraz da az deyə çatmayacaq. Bu nəsə gözüm sökmədi. Çəkil oyna görüm. Qarışdır onu. Yaxşı, yaxşı qarışdır. Abi kışkırmıyor be. Bak siz. Tut bunu, tut bunu, tut bunu. Tut bunu görüm, tut bunu. Vay, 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 vay. Samak onu katmışam. Kompota evim yıkılacak. Mirvariye demişim ki, Topkano üstünde etiket koyuram hemşe. Onu kopartma. Hiç de olmaz. Bir taş atta bir taş üstte. Böyle olanda hamının vəziyyəti cülolar, həm də hamıya çatır. Belə-belə yavaş-yavaş, ehmal-ehmal qarışdılar. Ay sağ ol, ay sağ ol. Ay sağ ol. Doğğa deyə bunu qarışdı. Gələk deyanın başının üstündə də. Ay mükəmməl, ay mükəmməl. Ha. Bu udun için lazımdır, kalınkaları qoşmaq üçün. Mənə bak. Qısadır. Ana, gəl bu ilə danış da öldürüblər məni də. Gel, gel. Kimdi bu? Udun litr istəyir. Kimdi bu? O sen kimsən de orada? Ben tamadayım. Tamadadır, udun litr ver onda da. Öyle tamada olur, gəlyan oxşu. Hayca, nə istəyən qadın? Yani udun litr lazımdır ki. Hə, ben de udun litr var, mənə nəti ağırıbsın. Mən de udun litr, olsaydı sərdə zariyyatıya qoyardım. Yaxşı, udun litr yoxdur. Yeri belirlesen. Mənə bak, udun litr yoxdur da tələm təliziyə düşmüşük. Udun litr tapılmayıb. Bura bak, haraz buradan çatmır bu. Yok, çatmır. Bura koyun hele, udun litrün buradan çatır da sen. Kalonkalağın üzünü düştüysen içeri. Aha. Cemaat içeride oynayır, sen başka şeyde işin olmasın. Başka... Hele şey olur. Haram da şey olmur. Pulu verem senin de yiyip ismeyimiz de gelecek. Oturun hele burada kalonkağın düştüğün olarak. Başa düştü. Oldu. Ne de? Toy da böyle aparacak. Yere sokum seni hele. Bana baksınız, davay tane kurun bunu. Çölde kurun, da fısı o. Kurun göre, kurun. Ay taft, ne varsın? Dişlerini düzeltirip sen. Ne varsın? Gel, gel. Çok gülme. Bak buraya girişlik buradan da. Üzürü sahip. Müvekkat sertinliydi. Taft, gitti. Git adamlarını tap. Cidaz bağlamımızı buradan təbrik edirəm. Ve Azər Bey'den. Çok sağ ol kardeş. Azər yok. Zahid Məlim'den. He, Zahid. He, güzel müğənimiz Zahid Məlim'den. Güzel bir mahnılar seslendir. Deyirə baxı, ona göre kal baby. Ona göre kal baby. Gelecek inşallah. Ne rahat ol da. Biz de gelen qonaqlarımızın her birine hoş geldin deyirik. Allah Allah Allah. Ve Cüdaz Bey'imizi təbrik edirik. Güzel bir mahnılar seslendir. Bütün qonaqlarımızı rəqsə dəvət edirik. Bir qurtumu pişirdiğin kompottan mənə də ver də. Elə gözəl bişirmisən ki, bütün hamı onu bulaq su kimi içdi qutardı. Gülsənəmə bax sən canın, Gülsənəmə bax yiyib çıxıb görmə. Az olsun da kompot takmır. Bir səbrin olsun qonaqları yola verə. Bircə stəkan. Meyvəsindən axşam yeyərsən. Sən canım mənim vaxtımı alma, qoy cəmaatla məşğul. Sən bir görürsən, bu heç bura yaxınlaşma. Qoy, qoy onu doğru. Ay, qoy. Bak, sən nə pişirmişsən? Hə, sən bu sənindir da. Sağ ol, sağ ol, sağ ol. Nuş eliniz, dol dağdısınız, maşallah, dol dağdısınız, gel. Ne görüm? Bilmiyorum, ben çok... Ama ya, bu seninli. Onun üstünden iki tane tükkanın lavaşın arasında mağda saklayarsan. Deyen, kayganak kaldı. Kayganak kimin ilgili? Deyen, o siyahya bakın. Camam. Camam, gel görüm burası. Ne
Nədir zaman? Belədir, belədir, belədir qaynardı, belə. Bu da səni. Ala. Bunu şot. Toyda qoy qonaq verirlər bəni ya. Ha, bax. Sən nitdirsə çörəyini yeyir. Ay bax. Ay iki kişisən, iki canlı adama bu qlazok nədir bişirirsən? Al, al, al. Sən nə vaxta iki canlı sənayi? Ay mən yox kişi, cana. Ha. Ay başını dönüm ay zaman. Mən niyə var ki sən qurdun? Mən üstümə niyə qışqırsan ki? Mən nə işləyirəm? Pis siyahıya nə yazılır? Onu da verim. Siyahıda sağ qayqanaq yazılıb. Xoşbəxt yaz. Onu xoşbəxt tut. Onu xoşbəxt. Ay xoşbəxt. Abi bura gəl görüm. Uşaq da. Oğlum anay. O kimi nədir? Hə? Atsan mı atı kebap verirsen, bozartma verirsen, aş verirsen, ben klasok ne diyeceğim birbirinize? Ha kurban et kesmiştim, hep aylamıştım. He. Ha kim ne pişirip onu giy. Ha siz de basıp yemişsiniz kurban eti, biz de öncümüzden kaygamak vermişiz. Götür çay kaşığın kaygamakı ye. Oldu, oldu, sağ ol, sağ ol. Sağ ol. Hayır işlere ha. Gerek. Ha cahsana, ha kim ki, üç bazda olmasın kim yandırmıştı. Sizden götürüyor onu. Ha ver bura, ver bura, bunun da bu siyahıya göre, ver. Ve gözde özüm pişirir. Sağ ol, öpürem, öpürem, uzatma. Uzatma, öpürem. Hop, siyah. Məclisimiz devam edir, aziz değerli qonaqlarımız. Bu günleri ustadlarımız buradadır. Söz verir meyxana ustadlarımıza. Biz de təbrik edirik. Əgər əgər ürəkdə arzu istək olsun, alqış edənlər bizə dəstək olsun. Güdaz kiçik toyun mübarək olsun. Bu toyun ayrı ləzzəti var. Bura hamının dəvəti var. Bu toyun ayrı ləzzəti var. Bura hamının dəvəti var. Məncə bunu təsdiq edəcək özü. Güdaz kişi gərək danışasan düzü. Evdə keçir mirvarı xanımın sözü. Kişi kimi xasiyyəti var. Kişi kimi xasiyyəti var. Bu toyun ayrı ləzzəti var. Bura hamının dəvəti var. Kənd xuda da sayılmıyır özgəsi. Onun əlindədir kəndin zirvəsi. Dürsətdə təzə beynizin kirvəsi. Onun hörmət izzəti var. Onun hörmət izzəti var. Bu toyun ayrı ləzzəti var. Gör nə zamandır bunu gözləyirlər. Bunu da xüsusi qeyd et istəyirlər. Zamal qərdəş atı olacaq deyirlər. Rəis kimi xidməti var. Rəis kimi xidməti var. Bu toyun ayrı ləzzəti var. Bura hamının dəvəti var. Dəqiq bilmirəm haradır məskəni. Öz işində onun tapılmaz təni. Bakir maşennikdir aldadar səni. İnandırıcı söhbəti var. İnandırıcı söhbəti var. Bu toyun ayrı ləzzəti var. Söz deyim ərsün ürəyimin muzi. Bir söz deyim ərsün ürəyimin muzi. Sözündə gərək ola ləzzət duzi. Xoşbəxtə pəncəy giyinib qırmızı. Xoşbəxtə pəncəy giyinib qırmızı. Ona öküzün diqqəti var. Ona öküzün diqqəti var. Bu toyun ayrı ləzzəti var. Bura hamın. Oynamağın görürsən. Canı suludu taqəti var. Canı suludu taqəti var. Bu toyun ayrı ləzzəti var. Bu toyun ayrı ləzzəti var. Ay başım çıxmadı hələ söhbət nədir. Arzu nədir bu toyda niyyət nədir. Cüdaz bu yaşda axı sünnet nədir? Hər şeyin öz müddəti var. Hər şeyin öz müddəti var. Bu toyun ayrı
olmasın telaşda yaxşıdır. Hələ papaq da qoyub başda yaxşıdır. Heç olmamaqdan bu yaşda yaxşıdır. Hərənin bir qisməti var. Hərənin bir qisməti var. Hər qıdas yenə pəncəklərin setin olur. Mən bilirəm toyda çox qiymətin olur. Amma biraz bu yaşda çox çətin olur. Onur usta vəziyyəti var. Onur usta vəziyyəti var. Bu toyun ayrı ləzzəti var. Balacan cüdasın toyudur, böyüğün toyudur. Bizə dedilər beyin adı cüdazdır, o da gəldi ki cüdaz mənə. Ay, nəsə, nəsə, gedə bilərsin, gedə, ged. Başa deyirəm, maşallah, maşallah, belə sən deyən ilişki də verməmişəyə, toy necə şən keçir, əsl xoşbəxt keçir. Gör toy kim təşkil edir, xoşbəxt. Maşallah. Ya ağ, bir çayın bircə dama düşməsin. Ha qardaşlar, nə tərk məsə? Hər şey Allah. Yeyilsə bir duş, halal xoşunuz olsun. Tamam, nə var, hala xoşuma gəlmədi? Bağışda yanım təpiyivə dəydi. Aa, necə məsləhət, icazə ver, uşağa pulu verək. Öpək bir alnından, iki qaşının arasından pulu qoyum. Buyur. İcazə verirsən də. Bizə bu təpi bir daha mirvariyə dəyməsin, qan düşər. Ay, buna Allah sağlasın. Kəram! Yan. Deyəsən axı, gizli əlvə yapışı, prover, ha? Yox, ev üstünü düzəldim, qoyacaqdım bunu. Haa, ehtiyac yoxdur, sağ ol. Mirvari, icazə ver bu uşağı bir dənə öpün. Lazımdır, ay sədaqət, öpmüş kimi varsan. Ərin öpdü, 100 manat əlinə yapışdı. Sən də öpərsən, 200 yapışar. Gedin şüzünüzü. Padumuş, görməmişin bir nəvəsi olub. Gelin işimizlə məşğul olalım. Mikail! Göndər bəşdir. Haa. Mama. Haydi. Lələş mesaj yollayıb, deyib 500 dolar göndərin, mən gəlim. Qələt edir, başında daşa döyür. Elə onun zibillə düşmüşük, də. Gəlsin. Amir bax, ola. Haydi. Ola bu yüzlüyü. Bəh, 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 mən bilirəm də sən əl açıq uşaqsam, hə? Bana nə əl açıq, oradan kişi verdi ki, xırdala ver, pul lazımdır, xırda lazımdır. Yox, əl açıq, tökülür. Yaxşı. 20-40 at. Əlinə gələn yığım aparmı? Gəlimə gələn zadı yığmıram. Beşdiyin qanı. Elə bilə artıq oldu. Beşdiyin tut, düzdür, lan düzdür. 20-40 səkdən. Sen de? Hara gedim. Ha, kumi aparım. İçeride yiyesin. Ha, bəli. Allah bunu çet palatka, mikrofonu ver mənə. Sen ged içeri. Oldu da, uşaqlar gelin yemeğe. Hörmətli qonaqlar, yaxından uzaqdan gələnlər, artıq məclisimiz yavaş-yavaş sona yetmək üzrədir. İstəyirəm, balaca cüdazın bütün qohumlarını yanıma dəvət edin. Hə, onu da deyim ki, hamı bizim nəslimizi, bu zatı qırıqlar nəslini davakar nəsil kimi tanıyırlar. Amma bu elə döyür, biz çox mehribanıq, dedikcə mehribanıq. Mən nəysə, söhbəti çox uzatmayıb, yavaş-yavaş sözü verəcəm bizim çox dəyərli. Bura ver, görün mikrofonu. Sözü birinci kirvəyə vermək lazımdır. Axşamız xey. Axşamız xey. Onu deyim ki, bu zatı qırıqlar nəslində bir dənə də olsun fərri adam olmayıbdır deyin.
bu kəndin kət xudası, ən varlı oğlanı, belə ən tintapişli oğlanı fürsəti qabağa verdilər. Ta o maşinlik zatlar var, onlar yox. Səhv deyir, hə? Xoşbəxt. Alo. Elə bu ilişdi. Ha, yox qadan alım səndən. Nə elə bir işdi. Ha, bir dəqiqə də. Darıxdırım, imkan verin qoy sözünü. Bir dəqiqə söz deyirəm axı. Onda deyim ki, mən bu həyatı düz yaşamışam. Bəli. Ona buna ata ata yaşamamışam axı. Təhvil aldı. Təhvil aldı zamız. Belə də. Sən öl bu məyli şey. Səndən nə şey? Bir dəqiqə bunu mə. Çapalağın. Yavaş ada. Ha, nə oldu? Ha, kişinin toyunda. Dəli, yaxşı da fürsət. Bunların ikisini də sal təpfiyin altına. Ağrıyan düşümün üstünə dəydə. Heyb yox, deyib yoxdur mən burada. Siz dava salam var. Ha, yaxşı. Yaxşı, o kişi sözün üstündə. Yaxşı, yaxşı. Sən varsan, abaşı. Yaxşı, yaxşı. Nələk et onu. Ha. Açıq get bu toydan. Bayaq onu deyirdim ki, bayaq onu deyirdim ki, hamı bizim nəslimizi Dağbakan nəsli kimi tanıyır, Zantıqırıqlar nəsli. Amma bu elə deyil. Biz dedikcə mehriban, güləriz, çox və... Mişal, nə ayırsan ha? Ay, bu kostüm deyil, fartuq deyil. Ay, iki oğlan sağla, Bir adam fartıqda giyirsən də, burada nə var beyim, mən dələ bildim gənə fartıqdasan da. Mən bir şey başa çıkmadım, xoş şey. Eşdirsən, sən gücün mirvariyə çatmırsa, demək, sən mənim üstümə kişilik eləyirsə ola. Ha, sən kişilik də eləyə bilirsən, xoş şey. Ha, bura bax, bayaqları yanıma vırdın, dinmədin. İndi kostümümü, ağzımı silirsən, bura bax, bilirsən sən nə eləyərəm, ha? Xoş şey. Bir dəqiqə deyən, xoş şey. Orada kompot qalıb. Xoş. Xoşbəxt, əni iniş durdu, belə dur görmə. Eyb yox, belə deyək. Gəlib sizin, siz zorəsiz, hamız bir-birizə qatacaq. Gəlin, keçin içəri. Yax, hələ, yax. Bu, papa! Allah məni öldürsün, papa, ay, papa, sən... Papa, sən bura yatmağa gəlmirsən. Dur, mən sizi davam elə, dur. Mənim qəşəm. Mən bu gözəl nəvəm haqqımda nə deyə bilərəm? Nəticəmə nə arzulayə bilərəm? Mən ona ancaq can sağlığı, onun bu kişilik toyu, sünnət toyu mübarək olsun. O babası güdaz kimi, mən cəsarətli, səxavətli və mülkəm olsun. Eşyada o da aqsaqqal qoymuşsan. Çox sağ ol. Mən nə işimə qalır? Ay, canlar. Mən... Ay, canlar. Adəm, mənə! Sən elədik! Sən elədik, deyirək. Bu da şey var. Bu da oğlu bəl. Oy! Ay, getirəm. Keçirəm, yav, hə? Ha, özüm getirəm, hə? Bax, o.
Tutabilirsin ha. Şimdi tutacağım da. Tutarsın ha. Tutarsın ha. Hacım. Başla kurban ol. Başla. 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 Ayy. Lan. Ayy. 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 Ay, bu mani nasıl ya? Bu mani, bu mani niye kötü be? Ya kötü. Biz dostuk aslında. Puluğu verem arada sen de. Ne? Başa düşmedi. Oy da bela. Çözde, çözde. Ha. Aa, puluğu verem de. Sakın yanına dur. Bir koyun ha. Topun parti. Ne Cemal? Ya bu zatı kırıklarının ötesinden gelebilir miyiz? Cevap ver de ne sual verir sana? Ne sual verir değil mi? Başımın arkasından ele vururlar ki husumbay olmuşam. O toyda olan hamının bir bir. Çağırırsan dindirdik.